Salam. Bugünkü videomuzdan Excel-də fayl daxilində hər hansı bir hüceyrəyə daxil olan məlumatların doğruluğunu mətləşdirməsi haqqında danışacağıq. Mən İlqar Zərbəliyev, AquaPower BI və Modern Excel User kitab qrupunun, eləcə də 2022-ci ildə may ayında keçirilməsi planlaşdırılan Azərbaycan Excel Days eventinin təşkilatçısıyam. Bu faylın hazırlanmasında Yəni tapşırığın həll edilməsində istifadə edilən məlumatlar şərtidir. Şəxsim tərəfindən hazırlanmışdır. Heç bir mənbədən istifadə edilməmişdir. Və e, bu tapşırığın həll edilməsində counter funksiyasından eləcə də digər trame funksiyalarından biri olan e, counter funksiyasından istifadə edirəm. Filter funksiyasından istifadə edilmişdir. Gəlin tapşırığı anlamaq üçün bir az detallı məlumat verim. Belə ki, düşünsək ki, 19 may 2022-ci il tarixində səhər saat 9-dan axşam saat 6-ya qədər konfrans keçiləcək. Bir konfransın 1 gün öncə, yəni 18 may və 1 gün sonra 20 may tarixlərində səhər saat 9-dan axşam saat 6-ya qədər 4 mövzu, 4 subject üzrə, yəni Power BI, Power Query, Power Pivot və Dax üzrə masterclasslarımız təşkil ediləcək. Bu o mənanəyə gəlir ki, Hər hansı bir iştirakçı maksimum 2 masterclass-a qatla biləcəkdir. Bizim bu data sheet-də gördüyümüz kimi iştirakçıların yer aldığı bir cədvəl var. Bu iştirakçılar Elqar Zarbaliyev, Edgar Martin, Qafur Zarbalzadə, Qafurto Oruzdur. Və eyni zamanda sol cədvəldə görürük ki, masterclasslarımız var və ona qatılacaq olan iştirakçılarımız var. Yəni bizim düzəltmək istədiyimiz tapşırıq ondan ibarətdir ki, məsələn, İlqar Zərbəliyev bir iştirakçı olaraq maksimum 2 fərqli kursa qatılsın. Tutalım ki, hər fikir verilsək görürük ki, Power BI 2 dəfə alt-alta yer alınır. Məsələn, burada İlqar Zərbəliyevi seçsək, aşağıda da İlqar Zərbəliyev seçildiyi zaman background error xətası gəlir və bizə bunun yanlış olduğunu bildirir. Hətta gətirib bu bilgini dirə bilsək də görülür ki, nəticə etibarlı yoxdur. Yəni başqa bir kurs seçməliyəm. Bunu həll edə bilmək üçün daha videomuzun başında da gəlirdiyim kimi filter və counter funksiyalarından istifadə edirik. Bunun üçün öncəlik filter deyirəm. E, təb düyməsini basdıqdan sonra mötərizə açılır. Array olaraq mən həttindiz e, table-ından həttindiz kolonunu seçirəm. Vergül deyirəm include. Yəni şərt bölməsində artıq mən count of funksiyasından istifadə edirəm. Count of funksiyasında göstərirəm ki, master class-lara qatılacaq iştirakçılar, range-im budur. Şərtim isə, kriteriyam isə ətdinizdən, eee, kursusa ətdiniz işçinin bu kolumundan, eee, bunu bağlayıram. Deyirəm ki, qatılacaq iştirakçıların qatılacağı master class-lar 2-dən aşağı olmalıdır vericul deyirəm və əks halda isə no master kas available textini, yəni görmək istəyəcəm. Bu şəkildə biz görürük ki, dinamik olaraq bizim e, belə deyək ki, e, yəni iştirakçılarımızın adları yenə də çıxmış olur. Yəni bu irəlidə biz e, master kaslara görə iştirakçıları bəyyənləndiyəndə artıq görəcəyik ki, 1, e, yəni iştirakçı maksimum 3 kurs seçildikdən sonra artıq e, bu listə, yəni available courses listəsi artıq e, azalan sayı ilə, yəni burada 4 iştirakçı deyil, e, yəni 3 iştirakçı yer almış olacaq. Bundan birsonrakı addım isə artıq drop-down listini tətbiq etməkdən keçir. Data deyirik və drop-down e, data validation özelliyinə gəlirik. List seçirik və source ə e, mənbəyə bu işarəni seçirik. Əgər fikir versək, görürük ki, bu spilled arraydir. Yəni budur deməkdir ki, birinci hüceyrənin e, yəni e, F5-ə, fixed F5-ə spilled düyməsini yazmaqla yəni, eyni özəlliyi yəni sağlamış oluruq. Gəl e, tətbiqatımıza başlayaq. Məsələn Power BI kursuna deyəlim ki, məsələn Qafred də oruclu seçildi. Əgər biz burada Yəni bu deməkdir ki, Qafrito uğurçuluğunun bir kursu, kurs imkanı qalıb. Bu 4 ata ad var. Əgər Qafrito uğurçusunu yenidən seçsək, bu belə bir e, görürük ki, the value is the value in this cell is valid or missing. Yəni bu onu göstərir ki, artıq seçilib. Yəni Power BI-ya bu insan seçilib seçib də, yəni ikinci dəfə seçməsin ehtiyacı yoxdur. Amma mən buraya e, gəlin e, bunu kontrol edəliym. Məsələn 4 adı görük. Məsələn Edgar ə e, e, Məsəç İlqar Zərbəliyevi seçəlim. ikisini Power BI-ya gələlim. Power BI-da İlqar Zərbəliyevi seçsəm, artıq Power Query-də üzr istəyirəm, Power Pivot-a gəldiyim zaman İlqar Zərbəliyevi mən görmürəm. Çünki artıq İlqar Zərbəliyevi bunu seçib. Belə o da ki, e, yenə buradan e, Qafıztonu seçsək, e, Power Pivot-a gəldiyimiz zaman görürük ki, artıq mənim Power Pivotu və Daxi 2 dənə 2 e, yəni iştirakçım belə deyək, yəni seçə bilər. Edgar Martin deyirəm və buraya da məsələn tutaq ki, Qafur Zərbazadə deyirəm. Eyni zamanda Edgar Martin və ən sonda görürəm ki, Qafur Zərbazadə, yəni bu şəkildə biz bunu e, belə deyək ki, e, tapşırığın məs e, yüksəltmiş olunur və eyni zamanda bir şə şey fikir verəyinkən, yəni available kursa baxdığımız zaman artıq görürük ki, now masterclass available. Artıq e, yəni belə deyək ki, bu mövcud 4 master classa qatla biləcək 2 adam artıq belə deyək ki, yəni qatılıb yəni. Əgər biz məsəl üçün gəlin burdan bunları silsək və görürük ki, 2 add, yəni bu ə, yerdə 2 add, yəni Edvard Martin və Kafurzad Balazadənin qatla biləcəyi bir kurs var, belə deyək ki, yəni mövcud olaraq mövcudiyyətini qorumaqdadır, yəni. Bu şəkildə ümidvariyam ki, bu regressing data validation sizinizin işinizə yaraya biləcək xüsusiyyətləri daşıyır və birsonrakı videomuzdan görüşmək ümidi ilə uğurlar, müvəffəqiyyətlər arzu edirəm.